Bugün sahilinə gəlib, yenə səninlə dərdləşmək istədim. Güya səni seyr edirmiş kimi görünüb, əslində səninlə dərdimi bölüşmək istədim. İstədim ki, yalnız sənin eşidəcəyin pıçıltı ilə sənə gəldim, anam dəniz deyim. Hər zaman çalışmışam ki, səninlə sevincimi bölüşüm. Çox təəssüf ki, bu xoşbəxtliyə nail olmamışam. Yenə də dərd əlindən qaçıb sənə gəlmək istədim. Bilirsənmi niyə? Çünki sən dinləməyi bacarırsan. Sual vermədən, insanın sözünü kəsmədən dinləyirsən. Ətrafımız insanlarla dolu olduğu halda səninlə dərdimizi bölüşməyin səbəbi də məhz budur. Təsəlli verəcək qədər səbirlə dinləyirsən insanları. İnsanların çoxu artıq dinləməyi bacarmır. Ya səbirləri çatmır, ya da dediklərinə şübhə ilə yanaşırlar. Sənsə fərqlisən, səbirlə dinləyirsən. Çox nadir hallarda, yəqin ki, haqsızlığa şahid olanda dalğalanıb coşursan. Bu da sənin haqqındır, anam dəniz. Bugün çox istədim səninlə görüşə gəlim. Göz yaşlarımın, pıçıltılarımın şahidi yalnız sən olasan. Təəssüf ki, havanın və məkanın soyuqluğu qorxutdu məni. Bugün yenə də öz-özümlə dərdləşdim. Göz yaşlarıma da, pıçıltılı haykırtılarıma da özüm şahid oldum. Sənsiz.